ağırlığa yönelik. Yazık özünü doğramasın neyinsin, ben sen gelirim orada de. İşsizliğine var. Mühtemelen prezidentimizinize çatdırmak istedim ki, artık bir ayın içinde, demek bir keçen ayın 9'u baş vermişti halsa. Bir de bu günleri, demek Sezen Rayon İcra Hakimiyyətinin karşısında Qazi Səmədov Əlhadi Məhəmmədoğlu Səfəli Məmsadı özünü kəsib doğrayıb. Demek kəsib doğramaqda məqsəd nədir? Dəfələrlə bu adam iş istəyib, dəfələrlə dolanışının çətin olması barədə müraciət edib. Çox təəssüf ki, deyəsən işlə təmin olunmayıb və ya ona köməkli olunmayıb ki, bu insan bezib özünü, bezib canını önce ölüm həddinə çatır. Demək, nəzərinizə çatdırmaq istəyirəm ki, artıq 3 gündür ki, mütəmadi şəkildə səhərdən gün ortaya can abedəcən və abeddən axşama can Sezən Rayon İcra Hakimiyyətinin binasında, demək, rayonun başçısı, köməkçisi olan, rayon icra hakimiyyətinin başçısının köməkçisi olan 0121, yəni Elvin adlı şəxsin otaq telefonunu Dalıcan təhsil səhiyyə mədəniyyət üzrə müavini olan, şöbə müdürü olan, təhmilə bəxtiyar olan iş otaqlı Dalıcan qəbul şöbəsini, hansı ki Fəyyaz Bey'in işlədiyi şöbəni yığıram, telefonlara cavab verən yoxdur. Başa düşdüm, indi ola bilər işçin sahədə olurlar, eləyirlər. Və bunların bəzilərinin köməkçilərində telefonlarını yığıram, bəzilərinin şəxsi mobil telefonlarını yığıram, heç kəs telefonu açmır. Çox acınacaqlı və gülünc vəziyyətdir. Yəni, həqiqətən də ya. Dövlətin məmuru, hətta bugünlər bir hadisənə rastlaşdım. Demək, Təminə Bəxtiyarova zəng elədi mobilatını təkrarlan telefonla. Bu adam telefonunu gətirdi. Qaldırdı, açdı, səs meşdən kimi ad boy verdi. Demək, bunlar, əgər bir məmur otağında iş telefonuna cavab vermirsə, vətəndaşın zənginlərinə cavab vermirsə, vətəndaşın problemlərini həll eləmirsə, onda onun işləməyi nə qədər düzgündür, nə qədər məntiq uyğundur. Bunlar, deyim də, sizə ancaq satıb, soğurub, dağıtmaqdan başqa heç nə bilmirlər. Mən nəzərinizə getirdim, çatdırım ki, Sezən Rayon 3 nömrəli orta məktəbin həyətiyanı ərazisi var, hansı ki orada güya stadion dikilir. Stadionun dikilməsi üçün smeta layihə hazırlanıb, 1.200.000 pul, lakin həmən tikintidə istifadə olunan bir çox əşyalar, bir çox deyəlim 95% materiallarının, tikinti materiallarının 2 nömrəli orta məktəbdən sökülüb getirən tikinti materiallardır. Hətta orada vəziyyət elədi ki, həmən stadionun arxa tərəfinə düşən magazinlər var, ticarət obyektləri. Ticarət obyektlərinin də təhlükənə üzrədir. Ona görə təhlükənə üzrədir ki, həmən stadionun istinad divarları çökmək üzrədir. Bundan bir qırağı, keçən səhərdə vurguladım. Naz-Nazov, hansı ki Sezən Rayon, yeni kənd ərazisində 30 hektar torpağı qalmış şəkildə 4-dən şirkətə satıb. O, bu satışı həyata keçirir, ancaq bələdiyyə sədrlərinin əlindən, hansı ki, Sezən Rayon yenikən kəndin bələdiyyəsinin əlindən. Ondan başqa, bu hansı ki, stadionun torpağını, nə bilim, digər torpaqların satışının hər azad keçirilməsidir. Sezən Rayon bələdiyyəsi Azər Babayevin əlindən. Hətta bunu da deyədim ki, bir vaxtda təxminə bir neçə müddət bundan qabaq, nazir neçə bundan qabaq nazirlər kabinetinin qərarına Siyazəndə bir yol, demək, ərazi verilmişdi. Avtoyol servisi, həmən avtoyol servis, servisin adında olan torpaq, təkrarən Azər Babayevin əlindən getirib vətəndaşlara satılıb, ev tikib, sonra da düzü vətəndaşlar ev tikib, hətta həmən vətəndaşların bir neçəsinin evi sökülüb, hələ yol düşməyib, indi yol düşsə, görgünə nə qədər evlər söküləcək. Yəni, bunlar açıldığımdə vəziyyəti o həddə çatdırırlar ki, daha deyiləsi döyün. Akşin ağa evi gəldikdə, ola bilər savadlısan diplomun var, o sənə diplomun özün üçün lazım maraqlı, çünki sənin vətəndaşlarla davranışındır, iş qabiliyyətində qətiyyən yoxdur. Sən ancaq onu bunu hədələmək,
cemaati təhkil elətdirmək, nə bileyim, internet saytlarında durub vətəndaşlar, şəxsən bilim, mənim ailə üzvəm təhkil elətdiyini görmə, onu bağışlamıram. Vətəndaşlar hələ qorxu gəlmək, səni məhkəməyə verdirdirəm. Sən bu cür, belə deyim də, məmur demək utanım, məhsusə. Sən Akşin Ağayev şəxsən mən sənə faktla deyirəm, bu işlə də əlaqədə Al-Azizə Sezan oyunda məhkəməsində proses gedir. Yəni, əgər belə Əkbərov cənabları məhkəmə sədrilik edir və düzgün ədalətli qərar çıxartacaqsa, çıxartmayacaqsa, inşallah ondan apellyasiya məhkəməsində, ailə məhkəməsi var, bunun nə bilim, konstitusiya məhkəməsi var, məhkəmə şurası var, orada görüşecek. Sən axı şəhid ailəsinin pulunu yiyən bir məmurcu geçsən, sənə məmur sözü mən deməyə utanamı ücretsin də, çünki şərəfli ləyaqətli məmur heç vaxt şəhid ailəsinin pulunu mənimsəməz, sonra hansısa yoluna anladımsan. Bundan oyuna keçdik. Gör rayonda nə vəziyyətdədir ki, rayon nə vəziyyətdədir ki, rayonu nə cür vəziyyətə salıblar ki, ha, məmurlar qorxudan iş otaqlarında telefonlar açılmır. Cənab prezident, ağlamalı vəziyyətdir. Bunların fikri deyim də sizə nədir? Açıq-aşkar bunların fikri. İstəyirlər rayonda vətəndaşlar qalxsın ayağı, vətəndaşlar prezidentə qarşı çıxsın, rayonun içində ixtişaşlar, xalq, nə bilim, mitinglər olsun, sonra bunlar öz cinayət əməllərini örtbas eləməyə döntür, rayona vayiska girsin, rayon polisi tökülsün, bu işə qatışsın. Yəni, azınacaqlı halı. Bunların fikri ancaq odur, Necə olur ki, 3 ildən yuxarıdır, 3 nömrəli məktəblər arasında olan tikinti, stadion hələ tikilib başa gəlməyib. Lakin noz-noz o şəhər sivitinin aşağısındakı otel üçün çoxdan tikilib. Hələ qal altındakı, indi bilən mən evləri, otelləri, hələ digərlərini demirəm. Bunlar o qədər puldan ötürü, nə bilimi, nə cür insanlar, düzdə pul lazım daha boydu yox, millətin qanını o qədər içirlər ki, bax, getir, Bakı avtovazanında getiriblər, qanun şəkildə yeri satıblar vətəndaşa. Ondan sonra, Tofiq İsmailov 49 binası var mənim. Onun aşağısında yer var, hansı ki binanla binanın ara məsafəsi var. Bundan əlavə, həmən ərazidə tikinti aparmaqdan ötəri ilk öncə həmən ərazinin torpaqlarını 35 ildən yuxarıdır o ərazidə yaşayan vətəndaşlar istifadə edir. Bunlar isə buna əməl eləmir, getiriblər satıb noruz-noruzu voranı. Hətta bu işdə Azərbaybəyevində əli var, çünki bütün rayon bələdiyyəsinin sədri, bütün torpaqların alqı satqısıdır, qanunlu şəkildə bunlar keçir həyata. Bunlar ücəyə nə edəcəklərini özləri bilmir, dururlar. Gör nə qədər bunlar özləri bədbəxt bir insandırlar ki, məmurlara təzik edirlər. Yəni, gəlib çatır informasiya. Şükür Allah'a, heç bilmirsiniz, haradan necə gəlib çatır. Siz məmurlara təzik eləməklə mənə heç nə eləmişsiniz, nə də cəmaat heç nə eləyəməlisiniz. Sən Akşin Ağayev şəxsən rayonun içində çirkili oyunlar oynayırsan icra hakimiyyətinin içində. Bəli, hansı ki sizin dediklərinizə tabi olmayan bəzi məmurlar var. Onların şərəf layaqətini sən, nətəmsə, ləkələyərək, nə var ki, o həmən məmurlar var, barmağına sayılacaq məmurlar. Sizin kimi korrupsiya qanun səmərlərlə məşğuldur gül. Sizə başı, nətəmsə, sizin dediklərinizə oturub durmaq üçün sən xoşa gəlməz, yəni məmura insanlığa yalaşmayan hərəkətlərlə onlara təzik göstərsən. Akşin Ağayev. Xatırlatmaq istəyirəm sənə ki, sən ilk öncə ged otur. Bu həyatda sən nə cür məmursan və nə cür insansan onu fikirləş. Sən şəxsən məmur yoxa, sən heç kimsən, ona görə heç kimsən ki, sən şəhid ailəsinin pulunuymsan, sənin o harınlamış qardaşın Şamo Ağayev, o şəhid ailəsinin var yoxunu söküb, Hələ digər qardaşı var, polis seçdiyən, onun bəzi cinayətləri var, törətdiyi cinayət örtbası olur, mən onları qurdalanır. Sən kimsən, bəyəm kimisə, hədə qorxu gedəsən. Sizə gəldiyi deyirsən, noz-noz o cənabla, siz sözünü ona görürəm ki, məndən yaşda böyüksüz, ona görə. Ən azından rayonca hakimiyyətliyinə, heç rayonca hakimiyyət deyən mənə məsus üçün, başçı deyən mənə. Sadəcə yaşa görə hörmət alın. Diqqətlə qulaq asın. Rayonda bugün yaşanan bütün proseslərin səbəbkarı Akşin Ağayevdir.
Bəli, birbaşa səbəbkar Akşin Ağayevdir. Akşin Ağayev bəlkə də sizə düzgün məlumat verir, vermir, onu bilmirəm. Hansı ki, sizin sözçünüzlə 3-4 dəfə mən üzrə gəlmişəm köməkçünüzlə, demişəm. Noz Nozova bu sözləri çatdı, hansı ki proseslər gəlib bu həddə çıxmamışdı. 2-3 dəfə zəng eləyib telefonda demişəm. Aydın məsələdir ki, ya çatdırıb siz məni heç sənətə ciddiyə qəbul eləməmsiniz. Ya da çatdırmayayım. Ancaq məndə olan məlumatı görür. Sizə çatdırmayayım o köməkçimiz. Elvin deyilən şəxs var. Bundan da bir qırağı. Necə olur ki, 6-7 illərlə əlində diplomları olan şəxslər rayon icra hakimiyyətində iş tapanmıyor, idarədə iş tapanmıyor. Ancaq sən Akşin Ağayı öz bibin nəbəbi naxadı işə getirirsən. Maraqlı məqam dögül bu. Niyə bir maraqlanır gündə? Nə olsun, bax gör mən nə deyirəm sizə. Diqqətlə qulaq asın. Şəxsən Akşin Ağayev 2020-ci ilin yay ayları idi, may, iyul ayları idi, nə aylaydı. Şəxsən gəldi orada belə bir söz idi ki, Akşin Ağayev deyir ki, Noruz Nozov cənabları Elşirən Məhədanova və Quliyev Ruslanı həbs etdirəcək. Özdə dövlət tərkəs xidmətlərlə. Sən kimsən mənə həbs etdirsən və niyə elətdirirsən? Səbəb. Nə var sənin qanunsuz əməllərini ifşa etdirirəm ona görə? Bax, bugün ona görə mən sənə başçı demirəm ki, səni başçı gözündə, məmur gözündə görmürəm ki, getirmişsən yanıma Akşin Ağayevi, Akşin Ağayevi bir araşdırdın kimdir, nəticidir. Yetərincə faktlar, sübutlar var əlimizdə, nə oyunlardan çıxır bu. Hətta dünən bir məlumat daxil oldu. Aparıb, dost MMC-nin işçilərini qapısında işlədi. Sən kimsən aparasan dost MMC-nin işçilərini qapında işlədəsən Akşin? Ya sən nə olur? Xəbərin var, aparıb işçilər işlədirsə, hər şeydən xəbərimiz var bizim. Yetərincə faktlarımız, dəlillərimiz, sübutlarımız var. Sadəcə hələ hörmətlə, izzətlə deyirik ki, bəlkə bir balaca abıraya eləyib, özünüz könüllü surətdə gedəsiniz, rüsvay olmadan. Ha, yox, rüsvay olmaq istəyirsinizsə, bundan da artıq olacaqsınız. Artıq bir ayın içində iki dənə qazını kəsib özünü doğraması bilirsən nədir? Sən təhminəyə gələndə, təhminə Bəxtiyarova, səbəb nədir mənim telefonumu qaldırmırsan? Sən vətəndaşın zənginə cavab vermirsən, sən niyə orada oturmursan? Deyəsən, aldığın töhmət azlıq edib sənə. Bəlkə xatırladım sənə, neysə mən xatırladım sənə ki, nədir, nə dögün. Axı, sənin təhsildən, səhiyyədən, mədəniyyətdən xəbərin yoxdur. Ona görə xəbərin yoxdur ki, sənin xəbərin olsaydı. İlk öncə, səhiyyədə Nadir Əsədovun qanunsuz əməli, hansı ki, videosu, faktlar, subutlar əsasında sən də o işin içindəsən. Sən nətən məmursan, sonra Nadirin barəsində lazım olan dövlət qurumlarının qarşısında vəsadət qaldırmışsan. Axı, səhiyyə sənə tabidir. Poliklinikada yetərincə qanunsuzluqlar gedir, korrupsiya baş alıb gedir. Getdi. Təhsil demək olar ki, bərbad günləri. İki nömrəli nöməkdəb direktoru var, yeni Azərbaycan partiyasının sədri. Axı, hamınız bilirsiniz Rəşad Rəhmanov kimdir? Nə cür adamdır? Onun kimlər adam demək daha bağışlayır, insan deyil, o adam olmağına çox qalb ələr, bir öncə insan olsun. Axı, bilirsiniz Rəşad Rəhmanov iki nömrəli orta məktəbdə nə oyunlardan çıxır? Nələrlə məşğuldur? Lazımdır, gereyim mən durum açıqlayayım hər şeyi, yoxsa özünüz tədbir görəsiniz. Axı, Rəşad Rəhmanov kimiləri təhsili uçuruma aparır, təhsilin adına ləkə getirir. Hələ mənə çatılır ki, təhsili bərbad günə qoyanın birini getiriblər, Yeni Azərbaycan Partiyasının sədri müavini qoyublar. Yeni Azərbaycan Partiyasında ləkəliyirsən desən, sənin kimilərin ucubatından Yeni Azərbaycan Partiyasının adına pis sözlər çıxır. Bəli, sən Akşinsən. Sən Rəşad kimidir? Noz nozu, bunları deməkdə məqsədim odur ki, ya könüllü surətdə özümüz, daha canda rüsvay olmamış yazı bəzi özü, Akşin də o işdən uzaqlaşdırsınız, hətta o sağ solunuzda bəziləri var, rayonu dağıdıb tökənlər, gedin, ya da yoxdursa, onsa geç tezi, prezidentin göstərişinə, tapşırına, güc strukturlar girəcək sizənə, onda da sizin üçün yaxşı olmayacaq. Lazım olan faktları çıxartıb qoyacaq. Baxçalar bərbad vəziyyətdədir. Baxçadan mən şikayət eləmişəm bir dənə baxçadan.
Sən təhminə Bəxtiyarova sənə sənin qabağında deyil ki, həftədən yuxarıdır. Niyə görə mənim telefonuma cavab vermişsən, zəng eləmişsən otağıma, işlədiyin iş telefonuna? Maraqlanmalıyam, bəli, etmişəm şikayət, mən maraqlanmalıyam. Sən isə telefon qaldırmışsan. Niyə qorxursan? Çünki o qədər yetərincə korrupsiyanın içindəsiniz ki, boğazacan zibilin içindəsiniz ki, uşa sizə söz deyiləndə düzü qəbul eləyəmiz. Heç vaxt da qəbul eləyəməyəcəksiniz. O siz üçün başı üçün deyil. Yardım göndərildi. Neyinirsiniz özü, yaxşı bilirsiniz. Nə bileyim, təhsil dönüb, konkret sizin sayı özsə, oyun oyuncağa açıq bazar gedir. Səhiyyə ondan beş bətə, bərbad günlədir. Hansı bilsin deyək. Nədir nozu-nozu, yığmısan yanvaq korrupsiyanı elə ki, gör rayon düzəldəcəksin. Yox, səhviz var. Rayonu siz uçurma apardacaqdan, özünüz uçurma gedəcəksiniz. Bax, bu, mənim sənə ən yaxşı bir vətəndaş kimi təklifim oldu ki, nə artıq əsir danışmam, nə də bir şey. Danışmam, çünki o mənə tərbiyyəmək, mən akışı döyləm ki, kimlər kimi tərbiyyəsiz gəliyim, mədəniyyəsiz gəliyim, durum. Kimlərsə toylayım, videoların altında söhüş yazdırdım. Sənə ən gözəl təklifim odur ki, özün gelməmişdən qabaq, Akşin Ağayevdi, təhminədi, o bələdiyə azər var, korrupsiyonel, o de, sonra keçdi, o da şümbət oldu, hansı ki bir dənə söz, Nadir Əsədovun öhdəsində gələmişsin, Nadir Əsədovundur. Bax, bu sizə sonuncu deyəndə xəbərdarlığım deyən gülvadır. Əgər bundan varsa tədbir görürsünüz, inan Allaha, bundan sonra şey, videolar Avropa ölkələrində gedəcək. Lazım gəlsə prezidentin saytında yerləşdiriləcək. Bundan əlavə nəzərimizə çatdırmaq istəyirəm. Noz-nozu çalış qazilərə, vətəndaşlara, hətta şəhid ailələrinə qarşı diqqətli olun. Onlar gedib müharibədə döyüşərkən, o şəhid ailələri, şəhidlərimiz, qazilərimiz, sən kimilər oturdu öz üçün, keyf çəkirdiniz, yolğanda şey döydünüz. Bəlkə xatırladım, sizə yadınıza gəlir həmən vaxtda əsgərlər gedəndə könüllü döyüşə, ya könüllü, ya həqiqə hərbi xidmətə. Orada dediniz, gedin, gəlin, bugün mən sizi kişi kimi yola sallam, gələndə də kişi kimi yalnızcam. Həmən sözləri xatırladım mən sənə. Mən sənə artıq istəyir xatırladım. Çünki bugün mənim bu həddə gəlib çıxmağımın səbəbkarı ilk öncə Akşin Ağayevdir. Bəlkə də bir müddət bundan qabaq. 2-3 ay bundan qabaq, 4 ay bundan qabaq ola bilər, 4-5 ay bundan qabaq, bəlkə də qaydasına qoyulardı. Bu söz söhbət etsin də bu həddə gəlib çıxanməzdi. Hər şey üstündür. Lakin sən Akşin Ağayev mənim ailə üzvlərimi təhqir elətdirdin. Noz-noz onun adından dedin ki, sizi həbs elətdirəcək. Nəm nələr nələr ha. Uca o həd deyir ki, bu yolun sonu yoxdur. Bu yolun sonu var. Mən sənə 2 dən şərtimi qoymuşam qabaqla. O şərtə əməl eləsən Akşin Ağayev. Eləməyəcəksənsə, son nəfəs məcəlsizindən bu azı aparacaq. Son nəfəs məqədər. Bundan da əlavə, noz-nozu, pirin altına 2000 pul gəlir. Bu 2000 hara gəlir? Sonra dövlət büdcəsindən imkansız ailələr üçün pul gəlir. Bu hara gəlir? Niyə görə kommunal məsələlər kombinatında Akşin Ağayevin və o Akşin Ağayev kimi məmur fasonların bəzən isfahişli şəkildə adamları işləyir? Atları gedir, özləri gedmir. Niyə görə onlar barəsində tədbir görmürsən, bugün qazilər, şəhid ailələr işsiz qalır. Hə, nədir? Niyə səbəb? Səbəb nədir? Görə bilmirsənsə, bir rayon başçı kimi gəlmiş rayonu düzəltmək yerinə sən bərbad qoymuşsa rayonu. Mən də sənə indi açıq-aşkar deyirəm ki, yanındakı korrupsiyonerlər ya təmizlə, ya da yoxdur, lazım gəlsə canımdan da keçəcəm sənlə bu yollarını çəkməyəcəm. Sən, Akşin Ağayev, Dada Şümbətov, o Nadir Əsədov var, qorxumuzdan çıxarta bilmişsə onu, hansı ki poliklinikanın səhiyyənin adını ləkəliyə. Odur, lazım gəlsə sən Azər var, avtoyolla satılan torpaqları təkrar vətəndaşlar satılmışsın, 1000 dənə hoqqalardan çıxır. Sizin arxınızda kim diyanır diyansın? Göydə Allah yerdə də ölkənin başçısı var. Ən pis halda neyin cəhs məni? Mən aradan geçsiniz, geçsiniz. Axı, mənə kimlər bitməyəcək. Yadında saxla. Bax, indi də bugün də rayon icra hakimiyyətinin qarşısında özünü kesib doğlayan qazinin kadrları məndədir. Həmən kadrları da bıraxacağım efilə. Gec olmadan noz-nozu, tədbir görün. Gəl belə bir sözüm də sizə. Bayram qıtardı, imkanım varsa, geçir Kosova, keçəlvi çıx gedginə.
Biri var hürmətinə gedəsən, biri də var ki, rüsvay vəziyyətdə gedəsən. Çünki akşin ağayı səni rüsvay vəziyyətdə yola salacaq. Məni deyandıra bilməyəcəksən, bundan arxayın ol. Hətta o eşən də deyandıra bilməyəcəksən. Hə, yaxşı yadıma düşdü. Qanunvericinin tələblərinə əsasən kişi qadına 62 kilo 65 yaşından təqaüdə çıxmalıdır. Yazı surətdə göndərmişəm sizə, köməkçiliz təhminə Bəxtiyarov edilmişəm. Niyə görə mənzil sismar sahası, nə bilim kamaxozu şeydədir, keçdi göynə poliklinikadadır, nə bilim keçdi göynə üzrəmlər poçtadır, bəzi idarələrdə olanları niyə çıxartamışsan? Adas ki, sən bu dövlətin qanunlarını icra edən bilsənsə, sən kim başçımsə lazımdır, yul, konkret lazımdır. Möhtərəm prezident, xahiş edirəm sizdən, dəfələrləndir. Rayon icra hakimiyyətinə və rayon daxilində dövlət tərkəs xidmətinə və baş prokurorun əməkdaşlarının əməliyyat aparmasını ötür, tapşırıq və göstəriş verir. Diqqətinizə görə təşəkkür edirəm.